Tervereke bize de şu savallarımız birbirinden kızıktan birde. Hakiki halkın içindeki savallar olabı. Aytim ki şu yerde işirgen kadınla tamamına uğurlu kılgan halatları bulgan mı? Bu savall bomba oldu ya. Bu mahsulatını birca savdalarına ütkendi ki bu Xarazmdan mahsulatları əcu üçün faydalı mı ya zərərli mi? Salamu aleyküm yurttaşlar. Biz bugün Xarazmdan mahsulatları aksiyadarlık cəmiyyətinde prestur uyuşturulgan ekan şöreyle prestura geldik. Hazır bir de navub oturttu. İşler şu halatını çıkarttı. Hemmesini bir gelikte görüp ürgenip çıkamız. Şu halatlarını sarı gözetiklerimiz. Hazır bir de fakat 3 tegirman var mı ya yine başka tegirman var mı? Fakat tegirman. İşler çıkarış kuvveti gününe 110 tonla. Dayar un mahsulatını işler çıkarttı. Demek gününe 110 tonla un mahsulatını işler çıkarttı. Kabiliyetini iyi gel. Hazır üstünde toluk kuvvetle işler tuttu. Bu mahsulatı üçüncü kavaptan yuvup düşülüp tazalanğından gelin. Birinci kavap tegirmanda işte çıkarılan tayar un mahsulatı. Kataklar bu yerine gelip bir yerde özel arazisi devlet standartlarından tazalanğın tehditatı var. Her bir kapını hazırda 50 kilodan kataklar tuttu. Her bir kapını özü yine 50 kilodan kataklar etiketkesini koyup şöyle özünde çıkan çizgaları. Şöyleden ikinci kavaptaki ambarımıza baradı bu. Kücayın özünden. Bir de az bize de iki de ambar var. İkinci kavaktan, birinci kavaktan ambarlarımız var. Biz hani 15-20 gün işleyen mahsulatımız, ambarımız var. Yeterli derecede saklaşa. Hazırda lakin bu işte çıkan mahsulatlarımız gündelik gece sabahına doğrudan doğru sözü tutuyor. Üstü mahsulara. Ambarını göstereyim hemen. Sen Ayten, şimdi şurada bir saval bana. Hazır Bakı bu 150 kilodan kataklar tuttu da 50 kilodan kataklar durduğumuzda ne şey bilsek buladı bize. Neden bilsek? Bu özel bu kompüter programmasına verilen yine iş örneği özünde yine özel kataklar şu ne aparata verilen yine ölçek düşürttü 50 kilogram da 50 kilogram koyun isteyenden ki toplası tuttu. Bu programma verilen ikinciden cemiyetimizi tamamlanan işçi grup düzülüp kontrolünü biz. Mesela bu kapalıka 100 verisi mümkün. Bu teknolojiyatı işçi grup düzülen her bir 5 işçi gruptan her bir partiyeni ölçüp görüp kadakını görürüz. Nazar atkılamız. Şurada şimdi yine bir saval buradan severek. Haberiniz var. Biz de un boyu kem soğullarını bürkmez. Mahallege çıkkanımızda şu. Dislokasiya boyunca ahalige arzan takatladığı un mahsulatları sizlerin cemiyetinizden çıkan faaliyetlerini kizetkenmiz. Şurada şu 50 kilolik un kantarlar şu berlerimiz. 50 kilolik 49, yakın 49 yarım. 40 faaliyetlerde 47-48 kilolik çıktı degen adamla bu anla. Şunu biz alıp cayında bulmuş. X-Primil tersinde bir kantarını ölçeyip atalım. Şu şubalardan bir yeşim tapış için bir görsek bulalım mı? Şunu kontrol terazını şöyle ötemiz ambar özü şöyle göstereyen kontrol terazımız var. Şöyle koyup özü bir kalkan kapını göstereyiz. Bize şunu koyup görsek eksperimentlerde görelim. Demek serverekte bir un mahsulatları saklanadığı ambarhanayın. Birinci ambarhanayı kısaplanadı bu. İkinci kavatta caylaşken torudan toru işlep çıkılan un mahsulatı ikinci kavatta şöyle caylanadı. Bir yerden istimalçılara çürüş için birinci kavatta yük maşıyla gelip toktayıp şuradan yükleşeceği var. Bir yerden ikinci kavattan şöyle işlep çıkartan maksulatı elden taklanadı. Pesteki un ambarında neyle maksulatla satılgandan geyim. Bunlar birinci kavata istimalçılar beriş için şuradan karuselden yuvarladı. Yerden ağzı doğru. İşlep çıkarılıp birinci paletlere taklanadı bir yerde. Kadatlar sana bundan ötük gelip bir ana priyamı ötüpem gitedi okşuydu gerek vaktinde. Yok bu aldın. Aldın işlep çıkarılan mahsulat birinci kavata düşedi. Şu mahsulat işlep çıkarılıp satılgandan keyin birden bu un mahsulatı birinci kavata düşedi. Birden doğru düşedi. Yok birden doğru düşmedi. Birden saklanıp durup keyin birden düşedi. Saklanıp durganla demek birinci arkalığı verilirdi. Evet kadaklayıp karuselden yollardı onu gösterip hemen o anda. Hı hı. Her bir nerse
imanda sifət göstəticiləri yazılıb parladı. Pərtəyə. Hər bir pərtəyə. Bu patron ekki hazır. Elektronik taraziyan bayın. İndi bu standarttan ötüb durğanımız. Bu mu? Ava. O standart ölçən bazı üstündeki padlonu bilen doğrudur mu? Yok yok, bazı ölçəb verədim. Kontrolünü veririz elektronik standarttan ötüb. Demek ki yurttaşlar, uşa ahalıya tarqatılar edilen distakatçı bu işe un mahsulatlarını bizlere köpçülük müracaat kılıb, savallı yollabdır verdi. 46 unumuz 50 kilo çıkmıydı, 48-49 kilo çıkadı, yarım kilo, 1 kilo kent çıkadı dövdü. Biz azı şu savallarımıza cevap tapışmak saatinde yine azı cayında eksperimenti ötürüp durmuz, 46 ununu ölçüp durmuz tereziye tartıp. Yine azın çekilalıkını görəmiz. Çekilin indi. Rolun 50 kilo koyulgan, 50 kilo yine terazinin özü ölçüp durdu yine. Bu ya... Elektronik terazimiz yok mu? Artık bu standarttan ötmeyen ama... Yukarıda var bizim. Çünkü bir dağızı yarım kilo, bir kilo ya bir 300 gram, 200 gram kem olsa bilip bu min kalışım. Şunu çürüp verin. Bu ekol standart yokken lan. Alın bunu altta şey. Alın kanı. Bak. Şunu bu 50 kilo ölçüydü. Bu anı ilişkin ölçemeydim. Bu 50 kilo imunda. 50 kilo. 50 kilo neyse. Demek bu 50 kilonun taşı. Da 50 kilonun taşı. Hazır yine 0-0 durdu. 50 kilo ya koyulan vakti ölçen gene de. Gördüğünüz özü. Eğer elektronik terazimiz olsa bundan hem yakışık olur. Oldu yakışık. Ona mı görürüz? Depede var. Depede doğru ölçe beraber misin? Şunu da etsek. Lakin bu neyse. Gram, 100 gramadan ölçü değil. Mesela 0-0 ölçe beraber on terazi. Standarttan ötken sertifikatı var. Ana görü beraber. Standarttan, bu standarttan ötken terazi. Her bir ölçengen kapını yine meclisinde çıkmıyor. Abi cahinde ölçemeden. Çıkmıyor mu onu Zora? Yok. Yurttaşlar yine ağzı parazın damak sulaklarında yurtluyuz. Zavodun içinde. Hazı şu kadaklaş sehindamız. Hazı yine gözüm bilen gördüm. Standart altaga unlusu oldu. Ağzını tikip bir yana uzatmazsan şunu götürüp parazı getirip kanımızda yine 50 kilo 200 gram çıktırdı bana. Hakikaten. Yine bir nöçelikten. Doğru, cereyanın özünü göstereyim. Tolup. Bu kadaklaş üskünemizde üzen standarttan ötken bu mesele. İyi bu parazımızdan devlet standartından ötken. Demek bu özü otomatik tarzda 50 kilonun kadaklıydı da toht dedi. Toht dedi, ava. Bunun imkanı yok, bunu 50 kilodan kem netişine. Doğru koy. 50 gramı kem. Yok yok, 50 kilo inan. Doğru, 50 kilo kadaklıydı. Bu zamanlar düzgün değil, bir de bazen vermedi, köpen vermedi. Bizim yan kompüter, hem böyle kompüter dedi. Demek geldi. Yine bir kalta ölçelim, üçüncüsünü. Sen kuş dedi kul. Verin ya. Adamlar seni görse gözleri şans basır falan. Boy, yine o 50 kilonu yükledim mi? Yani şu kendi görün kalkın yüzünden ağzına. Mesela bu 50 kilo unun mahsulatını bu tasat verdi size. Evet. Bu ekleyin verin olsa bir de hakkas etedi bir. Kan bir dur hakkas etedi. Yine benim alak gözsüyüz mümkün. Yurttaşlı ağzı yine 3 kalta ölçedik. Gözlerimiz cayında. Yine götürdüğünüz bir hemmesi 8-50 kilodan geldi. 50 kilodan artıkça olsa artıkça, lakin kememez. Demek bu seferde az 50 kilo kalıp kadaklıydı. Sizlerden azı tamam alıp giderdi. Bunların için birden maşına yükleş cereyanı, kiyen istimalçılara maşına aparıp, maşından düşürüz cereyanlarında az kana bateriye borçlu mümkün. Borçlu mümkün. Buna sen bize itiraz ettiniz. Demek şunu yüvezine bulardık ya. Evet. Cüdeyen kette miktarda bu muydu? Gramla bolsun mümkün. Bu size tekrar ötkenin kilo falan en neyse, NATO olan neyse. Yo, indi
Ben ay çekim şunu halatını ben özüm gözüm bilen gölgenim için ay tutmam lan. Demek istedim de bu doğru çıkardayken taksimları istemalçılara yani okallığa yedip varamam deyince maşina çıkışı, yüklenişi, düşüşü patrona yüklediler az gana bu imdan ağzıyla açık kaldı. Para tutmaz az gana açık olsa şunu arasından yine götür için mümkün eken lan. Şunu yemezsene demek ki yani. Server aka demek biz hozir un ombori bilan ichkariga kirib tanishib chiqdik. Qadoqda sexlari bor ekan. Bu yerda nom ombor shu yerdan. Bu yerda bug'doy omborlarimiz bor. Bir hozir biz bosh korxonaning o'zida 4 ta bug'doy ombori bor. Bitta 8000, 5000. Bu yerning o'zida jamisini hozir hujjatdan ko'rib qaraman. Bu yerda ana 5000 tonnalik birinchi omborimiz. Bu ikkinchi omborimiz 8000 tonnalik ombor bo'lishi kerak. Hozirda jamiyatimizda bosh korxonaning o'zida ostatkasida 3000 tonna idi menimce. Birinci gün halatına 3000 tonna buğday zahiremiz var. Şöyle. Ucu bize yengi yıl, 2022 yılının nesini hasılını alıp başladık ucu. Üçte tümenden. Kaç tümenleri? Ürgenç, Yengi Bazar, Güllen tümenleri. Ucu bize hizmet gösterdi onun üçte tümen var. Karazım Dağın Aksedarlı Cemiyeti, Ürgenç, Yengi Bazar, Güllen tümenlerine hizmet gösterdi. Şu tümenlerde firma kocalıklardan şu buğday mahsulatlarını kabul kılıp alalımız. Hazırda her tümenin özünde dan kabul kılıç çakapçamız var. Şöyle kabul kılıç neyse başlandı hocam mevsumu. Demek ki bugünkü günde Xarazm'dan mahsulatlar aksiyadarlık cemiyetinde 4 de dan mahsulatlarını sakladıkken ambar fana var. Doğru mu? Başka fanadan teşkilere. Başka fanadan teşkilere. Un mahsulatlarını sakladıkken? Un mahsulatlarını sakladık. 2 de ambarımız var. Hazır görüp danışıp ötük ettik. Bir de bitti ambarımız, bir de ikinci ambar. Hazır bizde de bir ambarın üzeri neyse abiyom yetib artadı bizlere. Kabul kılınadı. Bu ikinci ambarından şu kadaklaş üskünelere hemen her şey cihazları var mı ya? Yok bu fakat şey ambar. İşte çıkarmakta saklaş. Ha, server eki hazır biz gürt kılığımız bu. Elektronik. Avtotransport vasıtaları şu yük artırganında şu yüksüz ötken kalatını ölçüde onun terazi mi? Bu yük bilen aldın ötedi. Keyin yüksüz kalatı ötedi. Avtovesiste özü ne çıkart? Netto, brutto, tara dedik o aşın nersesi bir de oldu. Aldan yük bile ötüp gitti tarazda, elektronik tarazda ötedi. Buğday mahsulatı alıp girip gelinden ki, buğday mahsulatını ambara düşür gelinden ki, kayta özünü, hafta yük maşının özünü, vezni ölçüde, şu ne de mahsulatının vezni gelip çıkadı. Şu bilen Xarazm'dan mahsulatları kampanyasına ekleyen dam mahsulatlarının V'si gelip çıkadı. V'si gelip çıkadı, var. Yemek bir yerde fakat şu dam mahsulatları öte mi ya un mahsulatları artılgan yok şuradan girdi. Un mahsulatının özü kilası mı bu 50 kilodan kaplap özü neyse belirledi. Buyrukta niçe tonla özü kap da koyuladı kilalap koyuladı. Kilası şu kapa maslap koyuladı niçe kap gelip çıkışı boladı. Şunu anlatırsan şöyle de kapta ölçüp eğer İsteki olsa mesela haridar mücazını mesela bir de ölçüp getip üzü için. Demek kapışına esasen birden ötüp ölçeceğim mümkün değil. Üzü, üzüne ihtiyari. Üzüne bağlı da bu. Demek esası bir yerde fakat şu dam bu, mahsulatlarını alıp girişte ölçülerde yem mahsulatlarını çıkışı olsa. Amukta yem mahsulatlarım şuradan ölçem şuradan çıkardı. Bu terazımız hem GOS standarttan ötken. Yani elektronik onu neyse tablosunu hem gösterin. Haridarın üzerine göz şu üçüne taşkarıdan koyulgan içkeriden bu. Bu tarazı kaçan ustanovka bo'ldi? Bu ustanovka bo'lgan, bu yilda GOS standartdan o'tib, tarazdan o'tib natiladi, lekin shu 4 yil burun bo'ladi. Elektronik tarazi o'tdi, aryanda ana mexanistik tarazimiz bor. Mexanistik tarazam ham nadan o'tadi? GOS standartdan o'tadi, tartibi bor. Bu katta yuk vazniga ega bo'lganligi uchun 10 kiloluk ne bilen, raznista bilen ölçü. Server hareket demek ki bu tarazının hazır maksimal moşnusu neçe kilo ölçüşü mümkün? 40 tonla adam ölçüydü bu. 40 tonla var içinden. Bire 40 tonladan ağır bulmadan yük maşınları demek girip çıkmıyordu. 40 tonla kaçan vezinde ölçüş nesi var? İmkanı var. Hürmetli yurttaşlar, hazır görgeniz deyim. Bize Xarazm'dan mahsulatları aksiyadarlık cemiyeti tamamından uyuşturulgen pres turda şurada ikanda zavodunu aylandık, gördük, bərk ambarlarını gördük, eksperimentlerini ötkezdik. İndi hazır şurada Xarazm'dan mahsulatları əcini yuristi bilen özümüzü kızıktırgan savallarımız var idi. Şu saval cevap kısmına ötsek Server Aka. Demek hazır bir günde neçə tonla un mahsulatı işlep çıkarılıyordu bir sutkada?
Hazır iki gündə bizlərdə un məhsulatları işləb, yəngi un təqirmanımız üzrə 150 tonla buğday məhsulatını qayda işləb çıxaradı. 112 tonla un məhsulatı işləb çıxaradı. Birinci növ un. Bu işləb çıxaran un məhsulatlarını toluq kuvatlarda işləb durub da hazır. Un zavodumuz şu un məhsulatlarını doğrudan doğru birinci savdalarına çıxarıb istimalçılara yetkəzib bərilib durubdu. Toluq marşusda işləb durubdu. 30 gün moza 30 gün un təqirmanı aylanıb durubdu. Şənbə, yekşənbə günləri iş nəsi təşkilləşdirilən toxtavsız un zavodu işləb durubdu hazırki gündə. Demək hazır toxtavsız 100% işləb durubdu. Davam, smenalar, iş smenalar təşkil edilən şu boyunca hazırda 112 tonla un çıxıb durmanıza bir ayda indi ortaca hesabını girdəmən, indi bir yerdə üzrünə işləb çıxarılan nəsi boza bir ayda 3260 tonla un məhsulatı. Polni marşusda işləb durubdu. Polni marşusda işləb durubdu hazır, toxtavsız. Sərvar aka, indi bizim fəaliyyətimiz ilə tanışsınız, biləsiniz, biz köpincə şu xalqın arasında yürüyümüz, köpürək xalq ilə işimiz. Bizim cəmiyyətimizdə şu bəlkə ictimai tarmaqlarımız arqalı gələdən savallaba, idaramıza gələn köpçülük fukarala, tədbirkar, firmerlə müracaq qılışadır. Şuladan gəlib çıxıb, mən sizə savallarını təyərləqəmmən, şöyrədə şunun gün bir saval var, indi bu qızıqarlı saval bu. Firmerlərin ait işçə, onlar biləndən məhsulatlarını tapşırış boyunca şərtnama düzgənizdə heç nəsə yazılmağın ak qağaza qol qoydurub, muxur bastırıb alır ikən sizlər. Şurası mı? Bunu qanda izahlayırsınız? İndi bu məsələ toxtaladan olsa, bu dam məhsulatları özü sovet vaxtından həm təşkil qılınıb, şu vaxtından dam məhsulatları alıb gətirən təşkilat hesablanadı. Müstəqillikimizdən keyin həm dövlət resursları üçün özləri başqa məhsulatları satıb alıb gəyəmiz fermer qocalıqlardan, başqa məhsulat yetkəzib bəruç qocalıqlardan. Bu şərtnamanın tüzüş tərtibi var, belgilənən tərtib var qanunçuluğunda. Bunda şərtnamalar düzülən vaxtında bizə fermer qocalıqlarından düzgəndə əsasən bu bol tuman vəziyyətlərini aytıb verəmiz. Tümən qısa qocalıq bölümlərinə barıb, şöylədə özü belirlənən vilayət, tümən hakim təqsimatına əsasən yetkəzib bərilədən tonlansana mas rəvcdə kontraktasiya şərtnaması imzalayırmız. Bu nərsəni şəxsən özüm və özüm yardımçılarım nəsində iştirakında bolub ötədi. Fermer qocalıqları çakırtırlar ya, cayına barıb imzalatamız şərtnamalarını. Bunu da özlərinə çüntürlərimiz. Tümən qısa qocalıq bölüm tamamından belgilənən gektərə mənə üçüncə tonla məhsulat yetkəziş rejələşdirilən. Şu rejə boyunca məhsulatı şərtnama düzüşümüz gərək deyilədi. Şu vaxtı onlar özləri, məsələn, şəxsən onlar bitimli bir tərəfi boğana ki, iştirak qılıb tonlasına, satı yatırgan məhsulatını sunmasına özü şəxsən durub dolduruşu gərək, həm imzalanışı gərək. Bu nərsəyə düşündüyüm, bolğan, indi bolğan xalətlər var. Bundan 4-5 il burun, 3 il burunlarla şərtnamanı gələdi. Mən fermer qocalıq rəisi, mən işim səhəl qıstaqlıraq, şu tona gittir, şu hakimiyyətlikindəyim boladı. Mən iş alamam deyib də, kol muxurunu qoyub gedədi. O tona gittir, şu belgilənən tərtibdə, məsələn, şu tümən hakimliki belgilənən miqdardan aşıqca tonlam yazılmıydı. Bundan dövlət belgilənən summadan kəmən köpən belgiləb bizə şərtnama doldurub bilinmiz. Bu, şu Vəzirlər Məhkəməsi qərarı, prezident fərmanlarına əsasən buğday məhsulatı olsun, şalı məhsulatı olsun, belgilənən summada şu nərsəni qəbul qılıb alamız. Həm şu şərtnamanı imzalayırmız. Şunun xalətlər buluşu mümkün ki, fermer qocalıq etibarsız, ya ki, dolmağan xalətdə qoyub getirib, iş anaman deyən xalətlər olub getirib, keyincəlik çıxan nızala boğan. Bu nərsəni yaşırmaz, bu nərsələr arada boğan, Ədliyyə Vəzirliyinə təqdimnamalar gətirilən fermer qocalıqlar tamamilə ürəyən işlər boğan. Bu nərsənin rədətimiz bolğan nərsələr oldu. İndi kəmçilik bu fermer qocalığının hüquqi nəsi savadxallığı səhər nə boğan bilən keyincəlik çıxan mammalı buluşu mümkün. Lakin aslında bu tərəf boğandan keyin qocalıq yürütücüsü beklən şərtnamə hüquq bazatörcünün kanununda belgilənən tərəfdə özünün hüququnu bilən halda düzüşü gərək. İndi hazırki gündə biz güvaqsız fermer qocalıqlara, başqa qısa qocalıqı məhsulatı yetirilmiş qocalıqlara anlı rəvçdə navğa NAU bilən imzalayatı, NAU şərtnama düzəyatı onun üzəri bilədi hazır günündə. Demək siz açacaqsınız, ayrım xallarda, kaysıdır mənada bu nərsəkə özlərəm səbəbdir. Özlərəm mayıl olub, şu üzrəcə alın. Azad gənizdən işim köpraq, qısan tutmanda qılışadı. İndi şöyrədə, aynən şu silət amanınızdan olan şu məcburlaş xalatları bomağanmı, ak qağaza peçətini basasan, qol qoyasan deyəkən? Yox, bu nərsəni bizə qılar bilimiz. Bizərə bir tədbirkən xocalı görüşüsü beytməz. Bizərə bu tərəfləmə, şu belgilənən tərtibdə işincəli kontraktasiya şərtnaması. Bizərin şərtlərimiz İndi uruq yetkəzib bərəmiz, avans məbləği bərəmiz, keyincəlik məhsulatını şu narxda satıb alamıza təklif bilən bərəmiz. Bu
üzerine nesini görüp okup çıkıp üzerine menfaatine doğru gelse şartnama imzalıyor. Şartnama bilen danışıp çıkıp ama doğru gelse imzalıyor. İmzalaşı gerekiyor. Aslında onun hukuku. Doğru. Şartnama iki tarafın hukuku. İki taraf düşünen menfaatli oluşu gerek. Eğer o üzerine menfaatine zıt boğan tertipte bu kola imza çekmesi gerek. Doğru, rahmet cevabınız için. Kengi savunu ötemiz. Aytingçe şu vakit geçe Brambur firmi rahberleri sizden narazı olup sizlerin şu süt geçe bergen halatları bolgan mı? Bunun halatlar bolgan. Yine üzizlerim iştirak izde bir halat boldu, üziz gördüyüz. Aha. Şimdi bu belgilengen tertip var. Her bir nesini kabul kılıçta. Bu devlet resursları için kabul kılınan vaxta bulan 2019-2016 yıllarda devlet resursları için kabul kılınan mahsulatların narxları belgilengen, muhtarları belgilengen. Şundan artıkça tapşırı veren mahsulatları bulan. Bizde de şimdi halatla bulan. Bu tölenmeyin kalınan halatla bulan. Mahsulat kabul kılıp alıp tölavu emel asılmayın kalan halatla bulan. Bu boyunca sütka davarı izole kirtilen firmin kocalıkla tamamına. Eksiğince bize taraftan dava izlere kirtilen taraflar bulan, bize kontraktörse şartlamana esasen uğurluk buğday mahsulatla yetkezip vermemiz, deyken ola mahsulatı yetkezip vermegen, uğurluk mablağını tölemegen halatla bulan, bu taraflarla bize dava izabilen, sütlerge müracaat kılamız. Esasen bize firma kocalıkla bilen, indi kilişip işlerine hareketini kılamız. Rahmet. Kengi savalımız şu un mahsulatının birca savdalarına ötkenli ki bu Xarazm'dan mahsulatları əcu üçün faydalı mı ya zərərli mi? Görünən bir haqqa düşüncələri bulsanız. İndi bir də azır prezidentimizin 28-ci may 2022-ci ildə çıxan fərmanlarına əsasən birgə sevdalarına buğday məhsulatına, un məhsulatına erkin bazar narxında satış və satıb alış tərtibi cari qılındı. Bunda hazır özü bu un məhsulatları 2019-2020-ci ildə özü birgə sevdalarına ötüb olğan idi. Karantin nəsi gəlib çıxqanlığı səbəbli Vəzirlər Məhkəməsinin kararı çıktı. Özbekistan Respublikası Vəzirlər Məhkəməsinin 16 aprel 2020-ci ildə məclis bəyanına əsasən un məhsulatlarının satışına vaxtınçalıq tərtibi cari qılındı. 2020-ci ildən bu vilayət hakiminin təqsimatına əsasən bizdə dam məhsulatlarının nələr işləb çıxarılıcı və satıcıları yetkəzib bəriyəmiz. 1 iyun 2022-ci ildən yenə şu eski tərtibdə un məhsulatlarının birgə sevdalarına satışa ötdük. Bu nərsə, aytib ötkənimdir, 16 aprel 2020-ci ildən xalqımıza, indi eski xalqımıza yurtdilan dildə desək, payok deyib aslında bərilib duruyordu. Xalq dilində aytdığında payok bunda bərilib duruyordu. İndilikdə prezidentimiz tamamından bu islahatlarına əsasən, fermalarına əsasən bazar savdasına ötüldü. Üzəriniz biləsiniz, şu nədə payot dedi, kəm təminləngən, temir dəftərə giriyən, kəm təminləngən, yəni aldıydı, muhtac ailələrə, şu nədələ dəvlət tamamından yardım pulları bəllədi olmadı un məhsulatları nələ üçün, ləkin bunlar unla doğrudan doğru nələrə, işləb çıxırıcılara, həm də satıcılara bəllədi. Rahmet cevabınız için. Sərvar əkə, bizə də şu savallarımız bir-birindən qızıqdan verdi. Haqiqi xalqın içindəki savallar olardı. Aytdın ki, şu yerdə işləyən xadımla tamamına uğurlu qılğan xalatları bolqan mı? Bu saval bomba oldu dedim. Bu indi işçi xadımlar tərəfindən hazırki gündə söyləb ötəməm, bizim işə girən tərəfindən bu anı söyləb ötəvərin. İndi şu xalətin üzündə bu işçi xizmətçilər tamamına oğullaş imkanı yox, bu nərsən oğulların tərtibdə belgiləngən çarala görülər. Lakin boğan xalətlə boğan, bundan əldirlər boğan, çünki video kamera, küzətü maslamaları boğmağan, ikinci ləbdən qorqlaş xizməti zəif boğan əldirləri. Şu işçi xadımları oğullağan, bu nələ bilən danışıb ötkən mən şu işçi xadımlarla belgiləngən tərtibdə oğullağan məhsulatların qaytarış çaraları, üzərinə nisbətən mehnət qanunçuluğunda belgiləngən tərtibdə çaralar görülən intizami cəza çaraları, daha mehnət şərtnaməsində bekar qılış çaraları görülən halatla boğan. Bu nərsələr 2017-ci ildən bu anda yox nərsə. Demək, bu halatlar 2017-ci il gecək küzətilgən. Küzətilgən, bundan qarandı. Bundan 2017-ci ildən əldin bu, məsələn, buğday məhsulatlardan kəmumət boluş xalatları boğan, un məhsulatlarında boğan, məsələn, şu vaxtlar, mən şu, bu dəvirdə, 2017-ci ildən bu an dəvirdə bu xalatlar hələ küzətilməyən. Hazır demək, qoruqlaş tizimi yaxşı bən? Qoruqlaş tizimində üzərimizdə hazır 12 dənə işçi xizmətçimiz var, 50-dən artıq video kamera küzətli maslamalar bilən cihazlanan işi. Baş karxanamız, bizlərə boy sunucu dan qarbı pul çəxabçalarım üçün İstəşik olunma.
bu xalata yol koymaydı. Həm də isə bu hər bir xadımın özünün toluq şəxsi cavabkarlıq nərsəsi var. Özünün qəbul qılınan cavabkarlığı nədir? Un məhsulatı olsun, buğday, yem məhsulatı olsun. Ona şəxsən özü cavab verədi. Ondan belgilənən tərəfdə Vəzirlər Məhkəməsinin 95-ci sanlı qərarı var. 2006-cı ildə cavabkarlığı var. Bunu həmməsi özü tizimdəyi həmmə nərsə bilədi. Hazır xalat yox onun kimi. Bu dövlət resursundayı buğday. Rahmet, demek hazır şuradaki ingi savalını bərcək edim. Mən ucu bir de bu savalıma cevap alıb ötdüm. Bir deki xadımların həmməsi haqqani halal işçisi də polisiz mi də aç çək edim. Bu məsələ aylık maaşları bilən bağlıqdan. Misal üçün aylık maaşı üzrünə it adam olsa onu uğurluq qılışam aylıkı bu muydu? Halal kesin işçidir. Heç kanının bir uğurluq qılışa kolan vurmuydu? Özünü onun haqqan bu. Yox, bu nəsəni ya prestordan aytıb ötüb getdik. Bizə də iş xidmətçiləri, məsələn, ağır şəraitdə işləyən çayın və ağır şəraitdə işləyən xidmətçilərimizə cəmiyyətimiz tərəfindən sütqat məhsulatları bərlədi. Bundan təşkilatı aylık maaşlarına qoşumça rəvişdə istiq avqat üçün bazar iqtisadlaş miqdarının 2 bərabər miqdarında avqat pulu bərlədi gəldi bizə iş xadımlarımıza. Demek ki, çıxadımlara özünün aylıkından taşqarı bazı yoksaklaş miqdarını iki bərabərində avukatlanış üçün alaxıda pul ajratılar. Tamam, bu yaxşı şərait. Bir yerdə özü işçilərin avukatlanışı üçün avukat pişirilmi bir yerdə? Şərait var. Lakin iş çıxadımlarının özlərinə aylık maaşına koşulgan, indi özləri yer iş təşkil edilmesi gerek. Lakin hər seyf bölüm üzerine iski avukat nesi aşkanamız təşkilləşdirilən, bu avuk bölümünə başqa xadımlarının özlərində aşkanası başlıyordu. İşi Kepleştirmen binamızın birinci kavatında aşkanası var. İş hizmetçiler için şu anda özlerine alakıda nesi var, aşkanası var. Rahmet, şimdi ahir bir savalım kaldı size. Bu siz özünüz bilen bağlı. Siz kılayarken öz işinizden memnun musunuz? Şimdi memnun olmasak işlerimiz var hazır. Bu da şükür aylıkımız yaxşı şərait ki, üzüm ait götürüp durmalı. Bunlar fakat iş hizmetçiler bizlere avukat pulu hazırlatılan aylık maaşımızı öz vaxtında bərlədi, üzümüzü yetədik kanıqamız ki, ondan təşkilatı prezidentimizin 27-30 sağlı kararı var, yuristlar boyunca öndürülən dividor kreditorlardan bərlədi on rəqbətləndiriş pulları var, cəmiyyətimiz tamamından xudaya şükür bərlədi, bizlərə kanıqamız. Sərvər əkə, bu masa sizə kətdə rəhmət, əmmə savallarıma cavab verdiniz, sizə güc qovat, işlərinizə muvaffaqiyyət diləmək, çərçəməyin. Rəhmət. Xalqa xizmət qılışda çərçəmin. Sağ olun sizlərim. Çərçəmin. Rəhmət olun.